Qaçıq, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Eşitdi, çox sevindim. Çox sağ olun, köməkiniz olsun. Buradan İlgiz müəllimi, bütün kollektivimizi salamlayıram. O gün olsun, subaliyyəsiniz. İnşallah toydan sonra verişə gələcəksiniz. İnşallah. Mən gəlindən sonra danışmaq sizə. Gəlinimizin adı nədir? Ceyhunə. Allah xüfət eləsin. İlgiz Ləyizlə verişin adından qonağımız o var. Elcan və yəqin hamı tanıyır. İlgiz Ləyizlə proqramının aynı zamanda Bu adam ya. Ər sahibin anasısın. Anasıyam, hə. Çox şadam ki, oğlum evlənir. Gəldiyiniz üçün təşəkkür edirəm. Neçə qadınız var? 4. Nə dedin sən? Mən ona dedim, subay deyərə xalam var, onu evləndirərəm sizinlə. Hadi bakalım. Çok güzel. Tümün şanslı günümüzdeyiz, nə qədər güzel.